Bu videoda Quna şirkətinin elmi şöbəsinin direktoru Alessandro Perra inyeksiyon kollagenin bioloji təsirlərini və onun skelet əzələ sisteminin bərpasında integrativ təbabət çərçivəsində istifadə imkanlarını izah edir. Sabahınız xeyir. Çok sağ olun profesör. Güzel giriş sözlerinize göre sizə də bizim bugünkü moderatorumuz ki, mənim barəmdə belə xoş sözləri deyiblər. Benim için çok hoştur ve Planeta şirketine de minnettarım bildirmek isterim ki onlar beni bugün burada davet ediblər. Fizik olarak ilk dəfədir ki ben buradayım. Son 2 ildə ben uzaktan sizinle ünsiyyətdə olmuşam. Ve bu otağın şəkili de var idi məndə. Ama otaq realda tam farklı görseniz. Ben teşekkür ederim ki ben bugün buradayım. Ve teşekkür ederim ki siz benimle müəyyən bir vaxt keçirmək qərarına gəldiniz ki, kollagen terapiyasının nə olduğunu daha aydın başa düşəsiz. Əzələ skelet sistemi ilə bağlı. Mənim çıxışım 2 hissəyə bölünəcəkdir. Birincisi, biz kollagen tibbi vasitələrin mexanizmi və təbiəti barəsində danışacağıq. İkinci hissə isə bizim kütləvi böyük sayda tədqiqatlarımız var və onların nəticələri, kliniki nəticələri barəsində sizinlə danışacağım. Birincisi, nədən mən bu gün bura gəlmişəm? Sizə ümumiyyətlə tibbi preparatların tətbiqi sayəsində yeni məlumatlar gətirmək istəyirəm. Kliniki təbabətdə, ortopediyada, bioloji təbabətdə və maraqlı məqam odur ki, biz alışmışıq bir məhsul, bir məqsəd formasında düşünməyə. Ancaq bu halda bir məhsul, bir neçə hədəf konsepsiyasıyla tanış olacağıq. Birinci köhnə konsepsiya, bir dərman, bir hədəf. Məsələn, əzələ skelet sistemində biz fikirləşirik ki, hialuron turşusu hərəkətli funksiyanı yaxşılaşdırır. Biz toxuma regenerasiyasını düşünürük və bütün düşüncəmiz də PRP-yə gedir, PRP-yə doğru gedir. Və ya biz ağrının aradan qaldırmasını danışırıqsa, onda qeyri-steroid preparatları ağlımıza gəlir. Kollagen dərmanlarını biz istifadə eləsək, onda bir məhsulda biz 3 təsiri görəcəyik. Yəni, histoloji, toxumanın histoloji strukturunu yaxşılaşdıracağıq, hialuron turşusundakı kimi. Toxumanın bərpası və generasiyasını əldə edəcəyik. Yəni, funksional bərpanı sürətləndirəcəyik, PRP kimi və eyni zamanda ağrı da aradan qaldırılacaqdır. Biz öz tədqiqatlarımızda kollagen dərman vasitələri vasitəsilə ağrının aradan qaldırılmasını qeyri-steroid iltihab əleyhinə dərmanların təsiri ilə müqayisə edəcəyik. Bizim tətbiq sahəmiz kifayət qədər genişdir. 13 müxtəlif və 30 müxtəlif preparatımız var. 13'ü var. Onların 8'i konkret nahiyələr üçün aiddir və 5'i də yenə də spesifikdir. Bəziləri ağrının etiologiyasına aiddir. Neurogenitdir, degenerativdir, spazmatikdir və ya qeyri-spesifik dərman vasitələri var. Məsələn, MD tissue dərman vasitəsi ki, o da kollagenin histologiyasının təkmilləşdirməsinə imkan yaradar. Nədən bu qədər çoxdur dərmanlarımızın sayı? Çünki biz individuallaşmış, hər insana uyğun terapiyasının fikrinə çox inanırıq. Ona görə də əgər bizsə
terapiya, patologiya, ağrının spesifik etiologiyasını fikirləşsək, biz bu halda bir neçə dərman vasitəsini birləşdirə bilərik. Ortopedlər üçün bu vacib bir məlumatdır. Çünki siz təbii kollagenin biokarkas funksiyasını yerinə yetirdiyini düşünürsünüz və əməliyyatda da siz bunu da nəzərə alırsınız. İndi isə həmən bu karkası siz tək cərrahiyyə zamanı deyil. Nədən? Çünki biz konkret nahiyəyə iynə formasında vurula biləcək dərman vasitələrimiz var. Yəni əvvəlkindən daha rahatdır. Yəni cərrahiyyə əməliyyatı zamanı belə bunu istifadə etmək mümkündür. Kollagen barəsində danışırıqsa, biz də funksional toxuma mühəndisliyi barəsində danışırıq. Məsələn, genlərin aktivləşdirməsi, kötü hüceyrələrdir və s. Amma burada dairədə görürsünüzcə ekstraselülər matriksin bioloji karkas anlayışını biz burada tətbiq edirik. Uzun sözün qısası, yəni bioloji baxımdan uyğun terapiya var əlimizdə. Spesifik nahiyəyə yönəlmiş terapiya inyeksiya vasitəsilə apara bilirik. Bu minimal invaziv bir terapiyadır və çox asanlıqla icra olunur və tam təhlükəsiz formadadır. Məsələn, fikirləşin, neyrocərrahiyyədə biokarkas istifadə olunur, kollagen karkası istifadə olunur və bəzi məsələlər var ki, biz onu daimi diqqət mərkəzində saxlamalıyıq. Mənə elə gəlir ki, kollagen vasitəsilə biz konkret olaraq əzələ-skelet sisteminə regenerativ təbabətini tətbiq edirik. Burada üçlü effekt əldə edirik. Birincisi, toxumanın bərpası, regenerativ təbabət vasitəsilə biz bioloji mexanizmlərlə toxumanı stimullaşdırırıq. Yəni, daha dəqiq desək, fibroblastları aktivləşdiririk ki, onlar özləri öz kollagenini sintez etsinlər. Yəni, bu biostimulyasiya mexanizmidir və eyni ilə ağrını da aradan götürdük ki, bu da iltihamın azaldılması və prosesin dayandırılması vasitəsilə toxumanın zədələnməsinin qarşısına alırıq. Bir məhsul, üç təsir, üç effekt. Yəni, insanın funksional bərpası müddətini biz qısaldırıq. İdman təbabəti ilə məşğul olanlar varsa, onlar məni daha yaxşı başa düşərlər. Yəni, bizə regenerasiya prosesi çox vacibdir və bütün xəstələr sizin klinikalara gəlir, çünki onların haralarısa ağrıyır və effektiv şəkildə siz ağrı simptomatologiyanı aradan qaldıra bilirsiniz. Bu, heyvan mənşəli kollagendir. Daha dəqiq desək, bütün 13 məhsulda məməlilərdən əldə edilmiş məhsullardır. Fərq nədir? Əlavə vasitələrdir. Bir dərmanda bitki mənşəli əlavə vasitələrdir. O birisində minerallardır. Üçüncüsündə vitaminlərdir. Vitaminlərlə olan dərman vasitələri orada katalitik və antioksidan təsirə də malikdir. Bu yardımcı vasitələr, əlavə vasitələr əzələ-skelet sisteminin konkret sahəsi üçün nəzərdə tutulubdur. Nədən? Təxminən 20 il bundan əvvəl biz bu dərman vasitələrini kollagen əsasında istehsal etməyə düşünürdük. O vaxtları müxtəlif şirkətlər müxtəlif gialuron turşularını istehsal edirdi. Biz öz diqqətimizi
kollagenə yönəltdik iki əsas səbəbdən. Birincisi biz bilirdik ki, bu xəstəliyin yayılması səviyyəsi belədir ki, 40 yaşından yuxarı əhalinin, dünya əhalisinin 35%-ında boğazına dəyək problemləri var. Digər tərəfdən biz geniş yayılmış ənənəvi farmakologiyanın boşluqlarının doldurulmasını düşünürdük və müalicə mövcud dərman vasitələrin təsirini gücləndirməyini düşündük. Bu boşluğu deyəndə biz problemlərlə qarşılaşdıq. Yəni, kortikosteroidlərin inyeksiyasını və hialuron turşusunun inyeksiyasını dedikdə biz bilirik ki, onların istifadəsi və təsiri barəsində bütün dünyada eyni fikirlər deyil. Hialuron turşusunun istifadəsi, məsələn, yumşaq toxumanın müalicəsində kifayət qədər ziddiyyətlidir. Və bundan başqa terapiyalarda da vakum var. Terapiya müalicə prosesində də vakum var. Xüsusilə vətər, bağlar, əzəllər və fasciyanın müalicəsində, yəni yumşaq toxumanın müalicəsində belə vakum mövcuddur. Bir neçə il bundan əvvəl biz belə bir tendinopatiyanın müalicəsi ilə bağlı məqalə dərc elədik. Məsələn, but sümüyünün böyük trахanterində orada bir problem var. Onun bir effektivliyi çox da yüksək deyil. Alkala boostdur, tenasitlərin inyeksiyasıdır, PRP-dir, ekstrakorporal şok dalğaları terapiyası tətbiq olunur, ancaq o qədər də effektiv deyil. Əzəllərin müalicəsində də bu da Dentistry jurnalından məqalədir. Çenəmə əzələsinin ağrı sindromunun müalicəsi ilə bağlıdır. Mən sarı rənglə işarələmişəm. Burada göstərilir ki, zədələmənin, əzələ zədələnməsindən 3 gün, əzələ zədələnməsindən dərhal sonra 3 gün ərzində kollagen sintezi əzələdə artır. Yəni, təbiət belə qurulubdur ki, və təbiətdə səhv etmir. Nədən təbiət özü kollagenin sintezini artır? Yəni, təbiət özü bizə açıqlama verir ki, bizə kollagen lazımdır. Baxın, sağ tərəfdəki mikroskop şəklinə baxın. Burada kollagen lifləridir. Ki, bu gözəl bir strukturdur ki, bunun vasitəsilə vətərlər toxumaya da daxil olur. Yəni, kollagen eyni zamanda əzəllərin hərəkətində də çox vacibdir. Yəni, həm histoloji baxımdan, həm funksional baxımdan kollagenin əhəmiyyətini biz burada görürük. Daha sonra kollagen barəsində biz danışırıqsa, bir qədər dəqiq danışmaq lazımdır. İnsan üçün hazırda müxtəlif 28 növ kollagen müəyyən edilmişdir. Qeyri-qığırdaq toxumasında birinci tip kollagen daha geniş yayılır. İkinci tip kollagen bəzi oynaqlarda geniş yayılıbdır. Məsələn, oynaq qığırdaqlarında. Amma birinci tip kollagende gördüğünüz kimi yaşıl renkte siz göreceksiniz. Gizgəçənə disklərində və ya diz diskində
biz bunu görürük. Bəli. Biz əsasən birinci və ikinci tip kollagen barəsində danışırıq. Çünki bizim dərman vasitələrində biz konkret səbəbdən birinci tip kollageni seçmişik. Mənə elə gəlir ki, siz kollageni də vurulacaqsınız. Əslində vurulmalısınız da, çünki ən geniş yayılmış bədən zülalını təşkil edən bir zülaldır. Yəni ki, quru çəkinin 5-6%-ni təşkil edir və müxtəlif sahələrdə tətbiq olunur. Dəridə, vətər, bağ, sümüklərdə, hər yerdə bu kollagen var. Kollagenin biologiyasına 1 dəqiqə vaxt sərf edib. Bunu dərk eləmək çox vacibdir ki, biz başa düşək ki, kollagen dərman vasitələrini xəstələrə ən yaxşı necə təyin etməliyik. Tropokollagen o kollagenin əsas hissəsidir. Onun içində 3 lif var. Orada minlərlə amin turşuları var. Bu glisindir. Prolin və ən vacibi hidroksiprolindir. Bu amin turşuları hidrogen birləşmələri vasitəsilə bir-birinə birləşir. Ona görə də bir lifin içində 3 lif birləşib, toxunub bir-birinə. Tropokollagen strukturlarına biz bir-birinə birləşdirəndə bir kollagen lifini əldə etmiş oluruq. Yəni, bu mürəkkəb bir sintezdir və gözəl nəticəni verir. Kollagenin biosintezi həm hüceyrələrin içində, həm də onun kənarında baş verir. Hüceyrə daxilində protropokollagen əmələ gəlir və o çox böyük bir hissədir. Ona görə də bəzi enzimlər onu xırda hissələrə bölür. Və sonda bu prosesdə kollagen liflərini biz əldə edirik. Nəticə odur ki, nəticədə əldə etdiyimiz struktur elastikdir, polad kimi bərkdir və dartılmaya qarşı çox dayanıqlıdır. Mən deyərdim ki, bu təbiətin yaratdığı bir şedevrdir. Bu ən vacib xüsusiyyətlərindən biridir. Amma bu məsələnin mənfi tərəfi də var. Bu gözəl struktur çox incədir və əfsuslar olsun ki, 20 yaşından sonra hər il biz kollagenin təxminən 2,1%-ni itiririk. Yəni 30, 40, 50 yaşında ona görə bizdə qırışlar əmələ gəlir. Oynaqlar o qədər də sabit deyil. Bu təbii olan bir şeydir. Ancaq burada bir şeylər eləmək olar. İkinci problem də var. O da kollagenin dövriyyəsidir. Yəni çox ləng gedən bir prosesdir. Qığırdaqda olan kollagende dəyişməsi ildə 0,2% təşkil edir. Başqa parenkimalarda, məsələn, qaraciyərdə bu daha sürətlidir. Yəni, bunun müsbət və mənfi tərəfi var. Fiziki fəaliyyət, fiziki aktivlik, xüsusilə eksentrik hərəkətlər bu dövriyyə prosesini sürətləndirir. Əksinə, oturaq həyat tərzi, aktivliyin az olması bu prosesini ləngidir. Ona görə də fizioterapevtlər sizin işiniz çox vacibdir. Siz xəstənizi oyanırsınız, siz masaj vasitəsilə əzəlləri, sümükləri
əzirsiniz, dartırsınız və bu da kollagen sintezi sistemini işə salır. Nədən bu proses bu qədər ləng gedir? Ona görə ləng gedir ki, burada hüceyrələrin sayı azdır və qan damarları orada azdır. Vətərlərdə əsasən ekstraselülər matriks mövcuddur və burada 65-85% kollagendir. Digərləri başqa elastik liflərdir. Baxın, bizdə kollagenin təxminən 70-80% bədənimiz 70-80% kollagenden ibarətdir və glikoz aminoglikanlardan ibarət olan bir şeydir. Eyni zamanda ürək toxumasında bu belədir. Qığırdaqlarda xondrotsitlərin sayı çox azdır orada. Ancaq əsasən orada ekstraselülər matriks mövcuddur. Yəni damar o toxumalarda azdır, hüceyrələr o toxumalarda azdır. Ona görə də hər bir zədələmədən sonra bərpa prosesi çox ləng gedir. Məsələn, baxın, iltihab prosesi zədələmədən sonra çox qısa müddətlidir. Amma bu iltihab bərpanın ilk addımıdır. Ona görə də bütün protokollarda yazılıbdır ki, qeyri-steroid preparatlar 2-3 gündən çox istifadə edilməməlidir. Əzələ skelet toxumasının bərpasının əsas hissəsini proliferasiya və remodeling mərhələsini təşkil edir. Bu da həftələrlə vaxt lazımdır ki, bədən öz kollagen strukturunu bərpa eləsin. Guna əczaçılıq şirkəti sitakinlərin istifadəsində çox ixtisaslaşıbdır ki, iltihab çox geniş yayılmasın və biz görürük ki, biz təbiətin təbii mexanizmlərini dəstəkləyirik. Bizdə, bədənimizdə iltihabı tətikləyən sitakinlər var. Eyni zamanda bədənimizdə iltihab əleyhinə sitakinlər var. Hüceyrə mediatorları var. Məsələn, zədələmədən qısa müddət sonra M1 makrofaglar aparıcı rol oynayır. Amma daha sonra M2 makrofaglar bu prosesə qoşulur. Yəni, toxumanın kollagenlə birlikdə bərpasını və remodelləşməsi prosesi gedir. Kollagen həmin bu tikinti materialıdır və nəticə də daha sürətli funksional bərpa olacaqdır. Mənim çıxışımın ilk hissəsi odur ki, zədələnmə olsa, yaşlanma olsa, biz görürük ki, toxumanın zədələnməsi baş verir. Biz heç nə eləməsək, bu zədələnmə artacaqdır. Əgər biz kollagen vasitələri ilə müdaxilə eləsək, biz bu toxuma zədələnməni və yaşlanmanı dayandıracağıq, ən azından ləngidəcəyik və funksional bərpa da daha sürətli olacaqdır. Və kollagen müalicəsi aparılmadan bu daha sürətli gedəcəkdir. Başlanğıc sonu proqramlaşdırır, gözəl bir ifadədir. Əgər biz qeyri-steroid preparatlarını başlayırıqsa, biz fizioloji iltihab prosesləri dayandırırıq və xəstəni qırmızı zonaya artırıq. O da aşağı dərəcəli xroniki iltihabdır. Əgər biz sitakin əsaslı və kollagen əsaslı dərmanlarını kiçik dozada verəcəksə, biz xəstəmizi yaşıl zonaya çəkəcəyik və bu da morfofunksional bərpadır. Düzdürmü sizə dediyim? Tətbiqi fiziologiya, Applied Fiziologiya jurnalından götürülmüş bir məqalədir. Akil vətərində aparılan əməliyyatdan sonraki bərpa prosesinə heyvan modelində araşdırırlar. Heç bir farmakoloji müdaxilə olmasa,
yəni sakit vəziyyətdə olsa və ya eksentrik yüklənmə olsa, vətər başlayacaq kollagen sintezi vasitəsilə özünü bərpa eləməyə. İkinci şəkil, 2-3 gündən artıq, hətta da qısa müddətdə sıçanlara siz qeyri-steroid dərman vasitələrini vursanız, onda kollagenin sintezini dayandırmış olursunuz. Bəli, ağrı olmayacaq, o gözəldir. Amma təbii remodeling və bərpa prosesinin qarşısını almış olursunuz. İndi mən demək istəmirəm ki, qeyri-steroid dərman vasitələrini istifadə etməməlisiniz. Onlar gözəl dərmanlardır, amma vaxtında və müddətində istifadə olmalıdır. Əks halda bioloji proseslər ləngimiş olur. Beləliklə, yatmış şahzadəmizdir və burada bir problem var. Funksional bərpa və problemimiz ondan ibarətdir ki, kollageni sintezləşdirən hüceyrələrin sayı azdır və onların əsasən yuxuda olan hüceyrələrdir. Yəni, kollagen həmən bu şahzadədir ki, bizim yatan şahzadənin gəlib və öpməlidir ki, o da oyansın. Çox romantik bir prosesdir, amma çox effektiv bir prosesdir ki, kollagen inyeksiyasını elədikdən sonra nələr baş verdiklərini siz təsəvvür edəsiniz. Kollagen sintezinin sürəti kifayət qədər sürətlidir. Dövriyyəsi ləngdir. Bizim şəhzadə gəlib fibroblastı öpən kimi bu fibroblastlar dəqiqələr içində başlayırlar kollagen sintezini icra eləmə. Ancaq bunun baş verməsi üçün nəsə bir şey baş verməlidir. Mənim çıxışımın ən vacib hissəsi budur. Sol tərəfdə sağlam vətəri görürsünüz. Xüsusiyyəti nədir? Bütün liflər bir-birinə paraleldir. Bu çox vacib bir məqamdır. Sağ tərəfdə zədələnmiş vətərdir ki, burada biz mükəmməl arxitekturanı itirmişik. Bu çox vacib məsələdir. Artıq iltihab və yaşlanma baş verəndə kollagenin arxitekturası itir, məsələn, vətərlərdə. Bu, sorun başlanğıcıdır. Məhz buna görə də biz lazım olan yerə iynəni, kollageni inyeksiya edə bilərik ki, sol şəkildə olan arxitekturanı əldə edək. Fibromiyalgiyanın ən ekstremal nəticəsini sağ tərəfdə görürük ki, toxum artıq elə bir sıçan yiyibdir onu. Daha sonra görürsünüz, burada heç bir amin turşusu yoxdur ki, orada tropokollagen əmələ gəlsin. O da hidroksiprolindir. Yəni, biz görəcəyik ki, hidroksiprolin bütün tropokollagen amino turşularından şahıdır. Başqa bir konsepsiyanı da yaddan çıxartmamalıyıq. Hansı ki, kollagenin təsir mexanizminə çox bağlıdır. Bu anizotrofiya konsepsiyasıdır. Ədəbiyyatda anizotropiya bu qeyd olunur. Qısaca, anizotropiya müəyyən bir strukturun, məsələn, vətərin, qığırdağın yalnız bir istiqamətdə müqavimət gücünü yaratmaq qabiliyyətidir. Məsələn, bu şəkildə görürük ki, fibroblastlardır.
çox gözəl ekstraselülər matriksin içində yerləşdirilibdir və bütün liflər bir-birinə paraleldir. Eksentrik məşqlərlə siz onu dartsanız, bu dartınma yalnız bir istiqamətdə olacaqdır. Bu da fibroblastlar üçün kollagen sintezini başlamaq üçün bir siqnaldır, işarədir. Ancaq bu yalnız toxumanın düzgün arxitekturaya malik olduğu halda bu baş verir. Artıq istifadə, iltihab, yaşlama olursa bu arxitektur artıq itir. Bu sonun başlanğıcıdır. Nədən? Çünki fibroblastlar artıq stimullaşdırılmayacaqdır və progressiv olaraq zədələnmənin pisləşməsi baş verəcəkdir. Biz buna eyni zamanda mexanotransduksiya deyirik. Baxın, düzgün fibroblastlardır. Onları dartırsan, artıq ekstraselülər matriksdə sintez başlayır və kollagenez azalır. Hidrolitik enzimlər təsir edir. Sərbəst olanda, boş vəziyyətdə fibroblastlar artıq ECM kollageni aparmayacaq və kollagenez çox güclü gedəcəkdir. Yəni, buna görə də fizioterapevtlər eksentrik məşq hərəkətlərini təyin edir ki, fibroslar oyansın, onlar kollagen sintezinə başlasınlar və toxumanın bərpası baş versin. Eyni şey biz eləyə bilərik lazım olan yerə kollagen inyeksiyası vasitəsilə. Və bugünkü günə axırıncı bioloji məlumat başqa bir təbiətin gözəl bir məhsulu, o da integrin adlı transmembran reseptorudur. Bu belə bir reseptordur ki, hansı ki fibroblastların səthində yerləşir. Onlar da dartınma qüvvəsini hiss edir və hücrənin içinə bu siqnalı ötürür. Nəticə nə olacaqdır? Nəticədə hücrələrin proliferası, sitoskeletal orqanizasiya və hücrələrin sağ qalmasıdır. Yəni, integrinləri bilmək çox vacibdir. Biz onları çox araşdırmışıq və biz belə qənaətə gəldik ki, xüsusilə bir integrin ən vacibdir. Bu, alfa-2 beta-1 integrindir. Çünki bu integrin nəinki dartınmanı hiss edir, eyni zamanda bunu da xüsusi diqqət yetirin, birinci tip kollageni birləşdirmək qabiliyyətinə malikdir. Yəni, bizim dərman vasitələri birinci tip kollagenə bağlıdırsa, ona əsaslanmışsa da burada ikili təsir var. Dartınma və molekulların birləşdirilməsi. Bu sinergistik bir təsirdir ki, yeni kollagen sintezi baş versin. Nədən kollagen inyeksiyası bərpa və yenidən qurulma prosesi üçün vacibdir? Yəni, biz bununla funksional bərpanı sürətləndirik. Baxın. Solda zaman keçdikcə fibroblastların sayını biz görürük. Zədələmədən sonra fibroblastların proliferasiyası baş verir və ən yüksək proliferasiya 28-30 gündən sonra baş verir. Yəni, yeni fibroblastlar yeni kollagen əmələ gətirir. Yeni kollagen anizotropiyanı artırır. Anizotropiya fibroblastları kollagen sintezini stimullaşdırır. Bu, belə bir qapalı bir dövrədir. Sağa baxaq. Biz inyeksiyanı eləyəndə biz dartınma
qüvvəsinin əmələ gəlməsini 45 gündən 25-28 günə qədər qısaldırıq. Biz eyni prosesi gücləndiririk, ancaq onu qısaldırıq. Siz heç nə eləməsəniz, məsələn, sizin idmançı 2 aydan sonra təzədən yarışa çıxacaqdır. Ancaq bunu eləsəniz, daha qısa müddətdə sizin idmançı bərpa olunacaq. Bizim dərman vasitəmiz 2 millilik flakonlardadır. Natri xlor məhlulundadır. Ki burada 100 mikrogram tip 1 kolagen var hər flakonda. Azdır mı bu? Çoxdur mu bu? Yoxsa elə əsl yerindədir? Onu mən demirəm. Bu eksperimentdə biz görürük ki, kolagenin ən gözəl istehsalı kolagen məhlulunun 0-dan %1% səviyyəsində olması, yəni 100 mikrogram səviyyəsində olması ən yaxşı nəticə verir. Qırmızı çərçivədə biz görürük ki, bizim konsentrasiyada olan kollagen nələri edir? Yəni 100 mikrogram düzgündür. Yəni nə qədər çox kollagen olsa o qədər yaxşıdır, yanaşması düzgün deyil. Hər şey səviyyəsində olmalıdır. Bundan sonra biz bilirik ki, kollagenin peptidlərin özlərində iltihab əleyhinə təsiri var. Biz bunu sənədləşdirmişik. Çünki kollagen özü interleykin 1 betanın səviyyəsini azaldır. Bu kəskin iltihabda olan carçıdır, belə deyək. TNF alfa, o da iltihabı tətikləyən çitokindir ki, o iltihaba səbəbindən degenerasiya səbəb olur. Bu proses bütün sistemlərdə müşahidə olunur, o cümlədən əzələ-skelet sistemində. Yəni, həm plastik, həm farmakoloji və iltihab əleyhinə təsiri olan bir molekuladır. Gördüyümüzü qısaca belə xülasəsini vermək istəyirəm. Əgər zədələnmə, uzun müddətli iltihab və yaşlanma baş verirsə, onda kollagen zədələnir. Biz anizoterapiyanı göstəririk ki, burada kollagen sintezi eləyən hüceyrələrin sayı azdır. Biz bu dövrəni qıra bilərikmi? Bəli, şübhəsiz. Və kollagen dərman vasitəsi ki, bizdə var, o məhz bunu edir. Birincisi, diskomfort və ağrı aradan qaldırır və ən vacibi, siz histoloji arxitekturanı bərpa edirsiniz. Sizə demişdim ki, 13 dərmanın fərqi köməkçi maddələrindədir. Bəzilərinin iltihab əleyhinə təsiri var. Məsələn, Arnica montana, MDN deyilən bir dərmanımızda var və ya MD tissue-da vitaminlər var. Qısaca, Arnica montana, bu homeopatiyanı siz bilirsiniz, Arnica montana orada məşhurdur. Biz bilirik o necə işləyir, necə təsir göstərir. Onun elenalin adında bir aktiv komponenti var. O da EDFKB-nin nüvə translokasiyasını dayandırır. Yəni, artıq orada iltihabı tətikləyən mediatorlar əmələ gəlmir. Arnica montananın təsiri budur. Bizim MD tissue niyə çox güclü vasitədir plastikliyin təmin edilməsi baxımından? Çünki askorbin turşusu var içində
hansı ki the transformation of proline prolinin hidroksiprolinin çevrilmesinin katalizatorudur. Mən sizə dedim ki, is the most important one. tropokolagen burada ən vacib bir maddədir. Because Ağrıya nəzarətdə kollagenin əhəmiyyəti nədir? have a patient on the bed Hər şey to treat and to yaxşı, amma xəstə as much as possible yataqdadırsa da və ağrı varsa, o ağrını aradan qaldırmaq lazımdır. the action mechanism due to collagen 4 təsir mexanizmi var kollagenin ağrının aradan qaldırılmasında. demonstrated in one clinical study. Biz bir preklinik tədqiqatda göstərmişdik ki, Enzymes bəzi enzimlərin səviyyəsi kinases azalır, metaloproteinazalardır. to pro-inflammatory cycle. Hansılar ki, iltihabı tətikləyən sitokinlərlə Immunological əlaqəlidir. mechanism. Bu immunoloji bir mexanizmdir. İltihabın Two, azaldılmasında. stabilize the joint, for instance. Məsələn, oynağı siz stabilləşdirirsinizsə, Logical articular mobility. onda fizioloji oynaq hərəkətliyi bərpa olunur Extra-articular structure və hyperlaxia. oynaq daxili və oynaq xarici strukturların boşluğunu biz Anti-inflammatory aradan qaldırırıq. Fourth, very important. Köməkçi maddələr iltihab əleyhinə və ağrıya, Maybe you already know the gain ağrını azaldan control, təsirə malikdir theory. When you inject və akupunkturada biz bildirik ki, inyeksiya eləyəndə dermally intradermal olaraq maye collagen, daha yaxşı kollagen biz stimulate onu dəri daxili vururuqsa, AB fibers, which are ilk növbədə AB liflərini biz stimullaşdırırıq. Hansı ki, A, delta və C liflərini bloklayır. Və bu liflərdə elə ağrını keçirən liflərdir. Akupunkturanın təsiri budur. Amma akupunktura yerinə kollagen biz vursaq, onda maye qalır. Orada yerli ödəm əmələ gəlir və sinirin funksiyası, o ağrı keçirən sinirin funksiyası daha uzun müddətli bloklanmış olur. 3 preklinik tədqiqatımız var. İkisi Cells jurnalında, biri də Biomedicine jurnalında dərc edilmişdir. Çox vacib bir məqamdır. Kollagen əsaslı dərman vasitələrin insan tenositləri olan təsiri. Gluteus minimusdan tenositlər götürülübdür əməliyyat zamanı. Bu Butsubin ağrıları sindromuna görə biz bilirik ki, metaloproteinaz və digər enzimlər kollagen dövrəsini təyin edir. Onların inhibitorları da var bu enzimlərin. Əgər metaloproteinazların səviyyəsi çox yüksəkdir, məsələn, artıq istifadə, əzələlərin vətərindən artıq istifadəsi, yaşlanma və zədələnmə, burada artıq kollagen parçalanması baş verir. Yəni, biz nə göstərə bildik? Kollagenin istifadəsi tenositlərin proliferasiyasını artırırıq. Bu çox vacib məsələdir. Bu düz xətt davamlı xətt natrixlordur. Qırılan xətt isə bizim kollagen məhsuludur. Biz kollagen sintezini işə salırıq. Bu çox vacib məsələdir. Və bu proses davamlı şəkildə baş verir. Lizin hidroksilazasına heç bir təsir göstərmirik. Amma metaloproteinazaların funksiyalarına nəzarət edirik ki, onlar toxuma proteinazaların funksiyasını dayandırır. Bu çox vacib məsələdir. Yəni, kollageni biz inyeksiya ediriksə, biz tenositlərin yaranın mərkəzinə miqrasiyasını stimullaşdırırsınız. Yəni, bədənin özünün
çapıq yaratma qabiliyyətini gücləndiririk. Features from orthopedicians and rheumatologists. Ortopedlər və revmatoloqlar Polşadan bu şəkilləri gətiriblər. Məsələn, bu amputasiyadır. Took the effect of collagen in short time. Qısa müddət ərzində, 4 ay ərzində toxumanın regenerasiyasının səviyyəsinə baxın. Görürsünüz, ardıcıl olaraq mərhələləri hamısını göstərir. So when I speak in terms of regenerative medicine, I think Regenerativ təbabət barəsində danışırıqsa, biz bunu qeyd edə bilərik ki, və bunların dərc elədiyi kitabda budur. clinical study Digər preklinik tədqiqat, o da of our collagen. bizim kollagenin mexaniki təsirini biz göstərdik və son preklinik tədqiqat Also on human fibroblasts from gingiva. insan diş ətinin fibroblastlarına olan təsirini göstərdik. Bizim ölkədə parodontit üçün diş həkimləri diş ətinə bu inyeksiyanı, kollagen inyeksiyasını edirlər. Kliniki ipuçları, bəli, məhsulları siz bildiniz, amma Planeta şirkəti sizə bütün bu sənədləri verə bilər. Characteristic is the versatility of this. Ə, You can use in fact Bu məhsulun çox hədəfliliyi. of the Söhbət ondan gedir ki, travmanın ilk anından bu vasitələri siz istifadə eləməyə başlaya bilərsiniz və bütün bərpa prosesi əsnasında onu istifadə edə bilərsiniz. Çox hədəflilik you can use eyni zamanda onu qeyd edir ki, siz kollageni mezoterapiya kimi istifadə edə bilərsiniz, oynaq daxili vura bilərsiniz və ya oynaq ətrafına belə vura bilərsiniz. when you use Ona görə gyaluron turşusunu siz istifadə edirsinizsə, siz bunu oynaq ətrafına vura bilməzsiniz. Yalnız nadir hallarda bunu edə bilərsiniz. we have a great success using ND tissue in the treatment of tendons and ligaments. And MD tissue dərman vasitəsi vətər və bağların müalicəsində çox yaxşı nəticələr verir. hyaluronic acid, for instance, can Məsələn, gyaluron turşusu guide only for the treatment of tendons. yalnızca We can treat all tendons and ligaments. bir yerdə vətərləri ultrasəslə inyeksiya eləsən təsirini göstərir, ancaq bizim dərman vasitəsi hara istəyirsən vurula bilər. Kollagen müxtəlif texnikalardan istifadə oluna bilər. You can combine in the same Məsələn, particular injection bir oynaq daxili inyeksiyada MD-ni və gyaluron turşusunu siz birləşdirə bilərsiniz. MDNI also periarticular. Və MD-ni dərman vasitəsini oynaq ətrafına vura bilərsiniz. MDNI, for instance, MD-ni PRP, according PRP ilə birgə istifadə oluna bilər. Məsələn, bu ardıcıllıqla. you can use collagen and shock waves. Kollagen və fizioterapiya, şok dalğaları. Yəni, istənilən terapiyanı kollagenlə gücləndirmək olar. Or also for oxygen of Tekar terapiyası və ya azan terapiyası. versatility means exactly this. Yəni, bu Injection preparatı belə geniş istifadə eləmək mümkündür. İnyeksiya texnikası means also that you can use çox hədəflik, collagen for çox funksionallıq, yəni o deməkdir ki, kollageni oynaq daxili, əzələ daxili, oynaq ətrafı, peritendinous injection. vətər ətrafı, vətər daxili inyeksiyaları siz edə bilərsiniz. Change are the needles. Söhbət nədən gedir? İynələr 13 mm fərqli ola bilər. 13 millilik 27C iynə mezoterapiya üçün və ya periartikular inyeksiyalar üçün istifadə oluna bilər. several symptomatic points. Adətən biz bir neçə simptomatik nöqtələrə vururuq. Hər iynədə 0,2-0,3 milli hər yerə vurulur Of 5 consecutive. və ardıcıl 5 həftə olaraq həftədə bir dəfə biz bunu eləyə bilirik. Intraarticularly Oynaq daxili, for the knee məsələn, oynaq üçün 22G 22C 32 millilik iynədir. the spinal knee
və bu çanaq oynağı üçün not over than onurğa sütunu iynəsidir. Bu halda biz 3 dənə iynə vururuq. 15 days. Yəni hər 15 gündən bir. The liquid is very easy to be injected. Mayyəni vurmaq çox rahatdır bu videoda See how it diffuse və görə bilərsiniz ki, toxmayı necə hopur, necə soğurulur toxmayla. Çox rahat bir texnikadır. This is the scheme that you can take a picture. Bunun şəklini çəkə bilərsiniz. Kəskin patologiyanın müalicəsi zamanı. Bu isə xronik halların müalicəsi ilə bağlı protokoldur. Okay, you want to go back? Okay. Geri qaydaq, yenə şəklini çəkin. We will change. And this is what we normally do for chronic control. Və xronik hallar üçün. Okay. I recommend to ask our Planeta company this publication, which is in English. Planeta şirkətindən bu kitabı götürün. You can İngilis dilindədir. every different pathology. Müxtəlif patologiyalarla bağlı inyeksiya texnikalarıdır. About